Soyduzu da iki dənə alma olur. Bir alma o biri almaya deyir. Salam, nə tərsən? O birisi alma isə qışqırmağa başlayır. Meyvələr! Ay meyvələr! Burada danışan alma var! Meyvələr! Meyvələr! Gəlin bunu tutaq meyvələr! Çar, çor və skvet yan-yana yolla gedirdilər. Bu zaman çor deməyə başlayır. Aa, mən gördüm. Çar isə bunun əvəzində deyir. Aa, mən səni eşitdim. Skvet isə deməyə başlayır. Ay, ətim töküldü. Bir avtobus çox böyük sürətlə yolla hərəkət edilmiş. Bu zaman onun arxasında bir kişi düşür. O, necə sürətlə qaçırdısa, onun içində kişilər pəncərdən başlarını çıxardıb analıq etməyə başlayırlar. A, kişi, nə zor qaçırsan? Gülməkdən öləcəyik. Bu zaman o kişiyə qışqırmağa başlayır. Ala, öləcəksiniz də, mən avtobusun sürücüsüyəm. İki dəli imtihanı verməyə gəlirlər. İmtihanı qurtarandan sonra bir dəli o birisinə deyir. Sən necə yazsın? Bu birisi dəli deməyə başlayır. Mən ağ vərəq verdim. O birisi dəli isə deyinməyə başlayır. Elə mən də ağ vərəq vermişəm. Elə biləcəklər ki, biz bir-birimizdən keçirmişik. Həkimlər dəlixanaya gəlirlər. Onlar fikirləşirlər ki, istanın üstünə bir ütü qoyaq. Əgər kim bilsə ki, bu ütüdür, onu dəlixanadan çıxardaq. Dəlilər deməyə başlayırlar. Bu qarpızdır. Yox, kompüterdir. Şkafdır, televizordur. Hər ağızdan bir söz çıxır, amma onlardan biri ütü olur. Həkim ütü deyən dəlini yanlarını çağırır və deyir ki, sən hazırlaş, biz səni 5 dəqiqədən sonra dəlixanadan çıxardacaq. Bütün dəlilər onun başına yığışır ki, bəs sən nə bildin ki, o ütüdür? Dəli isə gülə-gülə deməyə başlayır. O ütü deyil idi, qarpız idi, mən onları aldatdım. Bir gün bir qız anası ilə yola gedərkən anasını maşın vurur və elə orada da ölür. Qız evə qayıdır və əhvalatı qonşularına danışmaya başlayır. Səkinə, bəs bildin nə oldu? Nə oldu Firuzə, başınıza nə iş gəldi? Biz yolla gedirdik, elə ət alıb qayıdırdıq evə, bu vaxt ananın maşın vurdu, elə orada da öldü. Uuu, nə qarasız bəs Firuzə? Vallah nə bilmə, indi kartofdan zaddan pişirəcək də.